Ayaqlarında şişkinlik bərabər mi olur? Yoxsa birində çox, birində az mı olur? Eyni, eyni. Eyni. Eyni isə ürəyiniz yoxlanmalıdır. Yəni bərabər olanda şiş ürəyə bağlıdır. Mütləq ürək damar sistemi. Qurban sənə, ayaqda bir də ki, ayağımda tərləmə olan kimi barmaqlarımın arası möhkəm gidişir. Nə var barmaqların arasında? Ayağımda biraz tərləmə olan kimi barmaqlarımın arası gidişir, qırbox kimi bir şey. Ola bilər bəlkə də göbələk var. Ona nə eləyə bilərik? O göbələk varsa, elə ayağınızın üstünə soda tökürsünüz. Üzərinə də quru halda. Üzərinə də Perex tökürsünüz 3 faizli, o köpüklənəcək. Sonra da onu qalır orada. Sonra su əlavə eləyirsən və indi də qalır vannada. Çıxardandan sonra qurudursan, quruyandan sonra yenə də alma sirkəsi çəkirsən. Xeyli, əgər göbələk varsa təmizləyəcək. Çox sağ olun sualınıza görə.